Salav Toğrul Salih oğlu, Şamaxı rayonu Göylər kənd sakini, Azərbaycan Respublikasının idman ustasıyam, gənc sahibkaram. Bugünkü gün sahibkarların, cənab prezident tərəfindən deyil, sahibkarlara kömək olunsun, dəstək olunsun, amma yerli məmurlar hər tərəfli mane olurlar sahibkarlara. Bununla bağlı Şamaxıda da sahibkarların incidilməsi ilə bağlı biz aynı 29 iyun 2016-cı ildə konferans seçmək üçün konferansı yəni vaxtında təyin elədi, yazdırdıq da saat 3-də. Şamaxıda vəziyyət çox pisdir. Biz gənc fermer, sahibkar, hətta heyvanı belə saxlamağa yer tapırıq. Yerlərin hamısının icra məmurlu, icra hakiminin müavinləri və yerli icra nümayəndələri yerlərin hamısını mənimsəyiblər. Əkin torpaqlarında da əkin əkməyə də yer tapırıq. Əkin torpaqlarında hətta restoranlar tikirlər, istirahat mərkəzi tikirlər. Cənab prezident deyir, kənd təsərrüfatının inkişaf olunsun. Kənd təsərrüfatının inkişafı amma kəndçi üçün yox, bugünkü gün yerli məmurlar üçündür. Kəndçi üçün yəni inkişafından heç bir söz demək olmaz. Bu barədə mən geniş açıqlama mətbuat konfransında verəcəm. Mən Rövnəq Abdullayevin qəbuluna məni buraxmadılar. Cənab prezident fevral ayının 9-unda təşkil eləmişdi ki, Şamaxıda sahibkarlarla görüşün. Orada sahibkarlar yox. Dövlət tərəfindən maliyyələşən insanlar orada konferansda iştirak edir. Müəllimlər, həkimlər orada sahibkarları ora buraxmadılar. Bu barədə mən Kənd Təsərrüfatı Nazirliyinə də görüşdüm ki, bizə köməklik olunsun. Kömək əvəzinə orada məni və Yeni Azərbaycan Partiyasının Kənd Təsərrüfatı Naziri belə təhqiramiz bir söz dedi.